Sabahınız xeyir olsun, əziz dostlar. Teleseyər davam edir. Biz Azərbaycan televiziyasında baş tutacaq yeni bir layihədən danışacağıq. Gənclər Fondunun dəstəyi ilə Səhnədə adlı bir müsabiqə olacaq. Söhbət nədən gedir? Bu müsabiqənin mahiyyəti ondan ibarət ki, həm paytaxtda, həm də regionlarda, rayonlarda olan istedadlı gəncləri toplamaq, onları tamaşaçılar qarşısında onlar istedadını, potensialını nümayiş etdirəcəklər. Daha ətraflı bu müsabiqənin münsiflər heyətinin üzvü promotor ilə biz danışacağıq. Hoş gəlmisiniz, sabahınız xeyir olsun. Hoş gördük, Tofiq bəy. Sağ olun. Buyurun, danışın ətraflı. Bax, Azərbaycan televiziyasında mən artıq bir süjeti izlədim və bu səhər işə gələndə də şəhərimizin, paytaxtımızın bir monitorlarının birində, reklam monitorlarının birində Əvvəla bütün hamını salamlayıram, efirə səhər tezdən baxanları, sabahları xeyir olsun və onu demək istəyirəm ki, bu Gənclər Fondunun dəstəyi ilə və Rəng Label-ın təşkilatçılığı ilə keçirilən bir layihədir. Biz 16-25 yaşında gəncləri bu layihədə iştirak eləməyə və özlərini sınamağa, öz istedadlarının nəticəsində ölkəyə parlamağa və ondan sonra da ölkə hüdudlarından kənara parlamağa dəvət edirik. Bunun üçün nə etməlidirlər? Çox sadədir. Gəncistedad.az saytına girirlər, orada blanklar var, o blankları doldururlar, öz şəxsi məlumatlarını doldururlar və öz istedadlarını əks etdirən bir video material çəkirlər, haradakı onlar Fərqi olmayaraq hansı janrın ifaçı... Bu sualı verəcəkdim. Burada Bəli. Varmı məhdudiyyət? Yox, heç bir fərq yoxdur. Ola bilər ki, hansısa hindu musiqisi ifaçısı olsun, ola bilər ki, etnik Azərbaycan musiqisi... Halk mahnısı da oxuya bilər, rock da oxuya bilər, bəli, rahat, janrları açıqdır tamamilə. İstənilən janrın ifaçısı müraciət edə bilər. Yetər ki, yetərincə istedadlı olsun və öz istedadından əmin olsun. Və bundan, bu nə verir onlara? Bunun nəticəsində biz iyun ayının 10-undan stop deyirik və ora yığılmış video materialları incələməyə başlayırıq və iyun ayından adı çəkilən, artıq hər yerdə qeyd olunan 7 regiona, Bakı daxil olmaqla 7 regiona səyahətlər eləyirik və orada o video materialların arasından seçdiyimiz gəncləri canlı olaraq dinləyirik. Münsiflər heyətində mən, Sevda Ələkbərzadə, bizim əməkdar artistimiz və hər regiona da ayrı bir sürpriz münsif gedir bizimlə. Söhbət hansı regionlardan gedir yeri yəni? Naxçıvan Muxtar Respublikası, deməli, sonra Gəncə, Şamaxı, Lənkəran, Bakı, Quba, birini unutdum anansa. Gün olsun, Bərdə, Şuşada da gedik. Bərdə, inşallah. Böyük istəklərimizdən biri odur ki, növbəti illərdə əgər bu yarışı keçirsək, mütləq Şuşada... Siz bildirdiniz ki, janr itibarilə burada tam azadlıq verilib müsabiqə iştirakçılarına. Söhbət vokaldan gedir, yoxsa instrumental ifaçılardan gedir? Söhbət vokaldan gedir. Vokaldan Sırf vokal ifaçılarından gedir, bəli. Və vokal ifaçıları öz necə deyim, bu istedadları nəticəsində nəzərə alsınlar ki, bu keçəcəkləri mərhələlərdən sonra Bakıda bizim bir qala konsertimiz olacaq və bu bütün yarış lentə alınır. Azərbaycan Dövlət Televiziyasında nümayiş olunacaq sentyabr ayında və eləcə də sentyabr ayında bu qala konserti olacaq. O qala konsertdə artıq bizim yəni mənim də daxil olduğum bu 3 jüri 3 nəfəri seçəcək. Və 3 qalib olacaq, yoxsa 1-ci, 2-ci, 3-cü yerlər olacaq? Yox, tamamilə 1-ci, 2-ci, 3-cü deyil, 3 qalib olacaq. 3 qalib, 1 illik prodüserlik xidmətini qazanacaqlar. Yəni, başqa yarışlardan fərqli olaraq, burada hər hansı bir maddi və yaxud nə bilim, digər mükafat yoxdur. Mükafat simvol bir illik. Bəli, bir illik prodüserlik kontraktıdır. Bir illik prodüserlik kontraktı nəticəsində onların bütün xərcləri qarşılanacaq. Səhnə, studiya xərcləri, klip xərcləri, video, audio, bəli, mahnıların yazılması, prodüserlə iş, onların vokal müəllimləri filan, bütün bunlar hamısı nəzərdə tutulur. Və eləcə də bu bir il ərzində onlar ən böyük bəlkə də belə deyim, Azərbaycan çapını, Azərbaycan hüdudlarını aşan prodüserlərlə işləmə şansı qazanacaqlar. Bu da çox vacibdir, yəni biz adətən həm yerli auditoriya, həm də xarici auditoriya üçün də maraqlı layihə təqdim edə bilək. Belə bir sualım, bax indi bizi izləyən tamaşaçılar, sizi müsabiqədə iştirak etmək istəyən namizədlər var. Onlara nə məsləhət görərdiniz və hansı miyarlara cavab verən videolar, ifalar hazırlamalıdırlar ki, müsiflər heyətinin diqqətini cəlb edə bilsinlər. Sadəcə durdum, mahnı oxudum, göndərdim kimi olmalıdır bu
yoxsa müəyyən bir artistizm, nələr də ora əlaqə olunmalıdır? Yəni, əsas məsələ vokalına inanmalıdır və video çəkəndə çalışmaq lazımdır ki, o vokal imkanları o videoya yetərincə yaxşı düşsün. Çünki biz iştirakçılarımızdan peşəkar video gözləmirik əlbəttə ki, onlar gedib studiyada montaj filan bunu eləməyə ehtiyac yoxdur. Sadəcə olaraq, telefonu kiməsə verirlər və çalışırlar ki, o arxadakı əsas kamerayla çəksinlər ki, o zaman səs keyfiyyəti də yaxşı olur və biz bunun əsasında artıq onların arasından qalibləri seçəcəyik. Hər hansı bir fonoqramsız, filansız, bəli, sırf canlı ifa telefonu götürürsüz, çəkirsiz. Rəqs eləmək istəyən, yəni səhnədə rahat olmalı, bəli, rəqs eləmək istəyən səhnədə o rahatlığını göstərmək istəyənlər buyursunlar. Əlbəttə ki, bu işə müsbət təsir edəcək. Əla, 16-25 yaşlı gənclər, ayın 10-una kimi vaxtınız var, saytdan, qeydiyyatdan keçib. Gəncistedad.az Gəncistedad.az saytı vasitəsilə bunu edə bilərsiniz. Sizə uğurlar arzu edirik. Çox sağ olun və bir də bir şey də xatırladım. Instagramda səhnədə profilini izləməyi də unutmayın. Çünki orada biz mütəmadi olaraq paylaşımlar edirik, xəbərdarlıqları çatdırırıq. Uğurlar, Azərbaycanımız istedadlarla doludur və yeni-yeni istedadları həm paytaxtdan da regionlarda aşkar etmək, onların potensiallarını, istedadını gerçəkləşdirmək, realizə etmək imkanlarını səhnədə müsabiqəsi sizə təklif edir. Uğurlar arzu edirik, Azərbaycan televiziyası isə sözü gedən müsabiqəni yayımlayacaq. Final konserti və gedişatla bağlı əlbəttə ki, televiziyamızdan xəbər tuta bilərsiniz.